Bəzi işlər var ki, o işlər görülməmiş izolyasiya işi görülməlidir. Və siz fikir verin, havalandırma sistemləri işlənib. İndi bunun üstü ümumiyyətlə gizlindamdır. Yəni bunun üstü birbaşa açıqdır. Məlum məsələdir ki, bu betonun altı izolyasiya olunmalıdır. İndi biz bu düz açıq olan hissələri izolyasiya edə bilirik. Amma təəssüflər olsun ki, havalandırma sistemlərinin altı boş qalacaq. İndi biz çətinliklə də olsa oranı izolyasiya eləyəcəyik ki, betonun izolyasiyasız yeri olmasın. Amma nəzərə alın ki, bizim burada həqiqətən adi normal günlərdə, əsəb bir günə biz bu işi yekunlaşdıra biliriksə, indi biz 3 gün, 4 gün bu işin üstündə işləyəcəyik. Və ən məlum məsələdir ki, bu qiymətlərə də təsir qoymalıdır. Ona görə bax, bu işlənməmiş, bu havalandırma sistemləri, profillər işlənməmiş bizim izolyasiya işi görülməlidir. Yəni bizim işdən söhbət getmir, ümumiyyətlə izolyasiya işləri bax bu proseslərdən qabaq görülməlidir. Bu işləri dəvət edərkən nəzərə alın.